Hakim siyasi partiya, Yeni Azərbaycan partiyası bu proseslərin axarına nə dərəcədə nəzarət edir və ümumiyyətlə mənim üçün maraqlı seçki prosesində bu və ya başqa şəkildə inzibati resurslardan istifadə olunurmu? Təbii ki, olunur. İnzibati resursların artıq o qədər istifadə olunur ki, inzibati resurslardan istifadə artıq belə deyək, qeyri-adi bir hissiyat yaratmır insanlarda. Məsələn, insanlarda təəccüb yaratmır, insanlarda tutaq ki, ayda bunlara baxın, qanunu pozurlar, inzibati resurslardan istifadə edirlər filan, beş məkan təəssüratı yaratmır. Niyə? Çünki insanlar öyrəşib, məsəl üçün, el arasında JEK deyirlər də, JEK-in işi nədir, geçsin səs yoxsun, JEK-in işi nədir, geçsin hakimiyyətin təbliğatını aparsın. Məsələn, biz o gün mənim posterlərimi yapışdırırlar, 21 sayı nəsini bir nəqədə seçki dairəsi ərazisində. Məsələn, orada bəzi məntəqə üzvləri filan deyir ki, baxın, təbliğat günü başlayan günü gecə saat 12-də JEK işçiləri gəldilər, Məlahat İbrahim qızının şəkillərini yapışdırdılar, getdi. Hansı ki, qanunsuzdur. Və burada Məlahat xanıma da müraciət edirəm. Siz onları əlinizdə onunla bağlı bir sürü. Yox, təbii ki, biz oturub onu 12-yə qədər kimdir, kim güdən, lap yapışdırsa da, baxın, Nayib bəy, fikirləşin, biz JEK işçisidir. Böyük əksəriyyət JEK işçilərinin yaşı 60 üzəri olur da. Oradan 300 manat, 400 manat maşallah. Biz onları çəkib, onları ifşa edib, məsəl üçünə, güya ki, nəyə nail olar? Yox, məsələn, MSK-yə müraciət edə bilər. Yox, yox, MSK bu qanunsuzluqlarla bağlı tədbir görürsün. Təbii ki, bu bəlli bir dönəmdə ümumi formada olur. Amma konkret hədəf göstərərək, məsələn, bu JEK işçisinin, bu JEK-i, bu planı, biz insanları daha da ağır vəziyyətə qoyur. Güya ki, baxın, sizə sual verim, Mahir bəy. Seçkini saxtalaşdıran müəllimlər var, direktorlar var. Mənim şəxsən dəfələrlə gözümün qabağında olur. Və hətta axırda elə bir seçki, neçənci idi yadımda deyil, seçkidir. Seçki məntəqə, məktəb direktorudur. Məktəbində 3 məntəqə var. Bir anlıq düşünün və 3 məntəqənin axşam protokolları yazılmalıdır. Qanuna görə protokollar ayrı-ayrı məntəqələrdə yazılır, məntəqə sədrləri yazılır və orada yazılır, tərtib olunur, göndərilir dairəyə. Və bu məktəb direktoru da deyə qeyri-rəsmi olaraq buna tapşırılıb 3 məntəqənin protokolunu yazmaq. Arvad başını itirmişdi qadın. Axırda mən dedim ki, ay müəllimə, rahat ol, baxın, nə rəqəmlər veriblər, çıxartdı cibindən o rəqəmləri də kağızı düzəltdik və bunu yazmalıyam bura. Yəni ki, biri var, bültenlər qaldı qıraqda, yəni kim kimə səs verir filan, dedi, bax, qardaş, valla bunu yazmalıyam, 30-dura bilmirəm. Çünki protokol belədir ki, indi seçki protokolunu görənlər bilir. Orada, məsələn, bir 30-50-yə yaxın punkt var, bəlkə də indi dəqiqdən. Məsələn, bültenlərin sayı, istifadə olunan bültenlərin sayı, etibarlı, etibarsız, kiməsə. Bunlar da algoritm üzrə düzülüb. Yəni, məsələn, orada maddə var. Üçüncü bənddəki rəqəmlə, 12-ci bənddəki rəqəm toplananda 30-cu bəndəki rəqəm alınmalıdır. Bunlar da saxta edirdi ya, olmur axı bu müharibə. Ya, başını itir, axırda deyə müəllim, ad sıra. Fikirləşin, o həddə çatmışdı ki, bizim həmin məntəqədə, baxın, bunu valla pafosuz deyirəm, lazım olsa fikirləşib adını da, məntəqənin sayını da deyirəm, seçkində. Axırda Amerika səfirliyində müşahidəçi var idi, o da gəldi ki, tərcüməçi ilə ki, müəllim, mən nə yazırsan, yaz, biz gedəsiyə sahib artıq bir heç deyil, bizə protokol verin, nə yazırsan yazdır, bax, qorxma, rahat olur. Yəni, bu qədər belə proseslər var. İndi mən nə demək istəyirəm? İndi biz duraq o müəllimə. O müəllimə şantaj olunur, o direktor şantaj olunur, işdən qovarıq, çıxardarıq, asarıq, kəsərik. Yəni, bilirsiniz, insanları üzvə qoyurlar. Bilirsiniz, bir mənada da şey oxşayır. Bu Hindistanda o vaxtda Hindistan Britaniyanın işğalında olanda səhv eləmirəmsə təqribi rəqəmlər deyirəm. Məsəl üçün 300-500 milyon arası hindli var idi. 20 neçə milyon ingilis var idi dünyada da dövlətində. Amma 20 neçə milyon gedib o 300-500 milyonu əsarətdə saxlayırdı. Necə saxlayırdı? Götürmüşdü ingilis formalarını geyindirirdi hinduların, hindistanlıların əyninə. Deyirdi, özünü əsarətdə saxlayın. Və yaxud da 2-ci dünya müharibəsində polisaylar var idi da, yəhudilərdən yəhudilərə nəzarət eləmək üçün nəzarət qrupları düzətmişdi. İndi bir mənada biz kasıblardan, biz xalqı, vətəni düşünən xalqın sadə nümayəndələrinin səsini başqa xalqın sadə nümayəndələrinin əlindən belə deyək, oğurlar İlanı Seyid Əhməd əlindən tuturlar. Yəni, bu məsələdə bizdə seçki ənənəsi pis qoyulub, Bahir bəy. Bax, seçki ənənəsi 1950-ci ildə Türkiyədə ilk dəfə seçki keçirilib. Yəni, CHP seçkiyə qatılıb 1950-ci ildə. Və həmin seçkidə də CHP məğlub olub. Yəni, baxın,
hakim iqtidar partiyası birinci demokratik seçkidə məğlub olub. Və o gündən bu günə qədər seçkiyə heç kim müdaxilə eləmir. Hətta düşünə bilmirlər. Hətta seçkiyə necə müdaxilə eləmək olar? Necə axı səs verməyə müdaxilə eləmək olar? Necə insanların səsini oğurlamaq olar? Deyə bir yanaşma var. Amma bizdə təəssüf ki, təməl yaxşı qoyulmuyub. Təməl o baxımdan da biz Sovet ənənəsindən gedirik. İndi xatırlayarsınız, 90-cı ildə SSR-nin saxlanmasında referendum keçirildi. Azərbaycan neçə faizlə orada səs vermişdi? Ən yüksək faizlərdən. Ayrıca 90 neçə faizlə SSR-nin saxlanmasına güya biz səs vermişdi. Həmin referendumdan bir il sonra müstəqillik referendumu keçirildi və eyni faizlə də. Yəni bu baxımdan bizdə seçki təəssüf ki, bu vəziyyətə salınıb. Amma bu demək deyil ki, biz əlimizi qolumuzu sallayıb və deməli ki, gəl kim nə istəyir eləsin.